Hər vaxtınız xeyir ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Misiya TV-nin studiyasında Leyla Səməndərdir. Azərbaycan ərazilərində faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılmasını, Qızılbulaq və Dəmirli yataqlarında monitoringin keçirilməsinə icazə verilməsini tələb edən Azərbaycanlı könüllü gənclər və ekologlar tərəfindən Laçın-Xankəndi yolunun şərəsindən keçən hissəsində təşkil olunan etiraz aksiyası 51 gündür davam edir. Havanın şaxtalı olmasına baxmayaraq, hazırda aksiya iştirakçılarının Laçın-Xankəndi yolunda fəallığı müşahidə olunur. Ekoaksiyanın keçirildiyi ərazi humanitar məqsədlərlə istifadə olunan avtomobillərin keçidi üçün tam açıqdır. Quru qoşunlarının 2023-cü il üçün döyüş hazırlığı planına uyğun olaraq komando bölmələrində taktiki xüsusi məşqlər davam etdirilir. Komandolar kəşfiyyat cığırının açılması, maniyələr zolağında keçid və digər fəaliyyətləri real döyüş şəraitində məşq edirlər. Həmçinin sığınacaqlarda və yaşayış məntəqələrində müqavimət göstərən şərti düşmənin təxribat diversiya qrupunun mühasirəyə alınması və zərərsizləşdirilməsi üzrə tapşırıqlar uğurla icra olunur. Komando bölmələri ilə keçirilən məşqlərdə əsas diqqət hərbi qulluqçuların fərdi bacarıqlarının daha da yüksəldilməsi, eləcə də döyüş vərdişlərinin təkmilləşdirilməsinə yönəldilib. Laçın və Kəlbəcər rayonlarının yüksək dağlıq ərazilərində fəaliyyət göstərən eksperimental yağ təsərrüfatında monitorinqlər davam edir. Kənd Təsərrüfatı Nazirliyinin mütəxəssisləri Qırğızıstan Respublikasından dəvət olunmuş ekspertlərlə birgə təsərrüfata baxış keçirib heyvanları müayinə ediblər. Qeyd edək ki, ötən il dekabrın 8-də Azərbaycana ətlik istiqamət üzrə ixtisaslaşmış təsərrüfatın yaradılması üçün Qırğızıstandan 100 baş yağ növlü iriboynuzlu heyvan gətirilib. Ermənistan ordusunda kütləvi həbslər davam edir. Ermənistan Milli Təhlükəsizlik Xidməti dövlətə xəyanətdə ittiham edilən Ermənistan ordusunun kapitanını həbs edib. O, 2021-ci ildən itibarən xarici kəşfiyyata casusluq etməkdə ittiham olunur. Kapitan məxfi məlumatları xarici kəşfiyyata ötürməkdə şübhəli bilinir. Həbs edilən hərbiçinin kimliyi açıqlamayıb. Eyni zamanda Ermənistanda hərbi hissədə 15 əskərin ölümü ilə nəticələnən yanğınla əlaqədar daha bir hərbi qulluqçu saxlanılıb. Ermənistan Baş Prokurorluğunun qərarı ilə ən sayılı hərbi hissənin yanğından mühafizə və xilas etmə xidmətinin rəisi həbs edilib. Rusiya Belarus birgə hərbi təlimi başlayıb. Belarus və Rusiya hərbiçiləri İttifaq dövlətinin hərbi təhlükəsizliyini təmin etmək məqsədi ilə regional qoşunlar qrupundan istifadə üzrə qərar qəbul etməyə dair tapşırıqları yerinə yetirəcək. Bir həftə sürəcək təlim İttifaq qalxanı 2023 birgə əməliyyat təliminə hazırlığın növbəti mərhələsidir. Məlumata görə növbəti təlimlər 2023-cü ilin sentyabrında Rusiya ərazisində keçiriləcək. Bu saat olan xəbərləri təqdim etdik. Növbəti buraxılışımızda görüşənədək sağ olun.